Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Ermənistanda cəbhədən qayıdan hərbiçilər cərmeləndi. Ermənistanda döyüşlərdən təxris olub qayıdan hərbiçilərə dövlət tərəfindən cərmələr yazılıb. Ermənsə mətbuatının yaydığı məlumata görə, bu cərimələr müharibə zamanı onlara verilən bel çantalarının, dəsmlarının və s. ləvazimatlarından ödənilməsi tələbi ilə dövlətə dəymiş ziyanına görə kompensasiya maddəsi ilə yazılıb. Cərimələrin məbləği isə hər hərbiçiyə görə 33 dollardır.